Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Xırdalanın tam mərkəzində dubleks bir mənzil çəkib təqdim edirik. Mənzil kupçalı, əşyalı şəkildə satılır. Heydər Parkına, məktəbə, bazara, dayanacağa yaxın bir ərazidə bir çox müştərilərin axtardığı belə bir gözəl təklifdir. Dəhlizdən təqdimat aparıq, giriş qapısıdır. Bu hissədə belə bir gözəl qardırob şkafı var dəyərli izləyicilər. Döşəməsi laminat bir döşəmədir. Mənzildə qonaq otağı zal girişdən daxil olduqda bu hissədə qonaq otağı zaldır. Kvadrat şəklindədir. Geniş bir qonaq otağı zalı vardır. Kondisioner, çılçıraq, pərdə burada vardır. Dəyərli izləyicilər, mənzilin mətbəxini sizə təqdim edirik. Birinci aşağı hissədə olan dubleksin otaqlarını da təqdim edirik sizə. Bu hissədə mətbəxdir. Mətbəx mebeli qurulu şəkildədir. Eyvana keçid mənzilin həm mətbəxin, həm də yataq otaqlarından birindəndir. Eyvanda kombin aparatı var, qazın sayğacı var. Çox əlverişli bir təklifdir. Mənzilin bir yataq otağıdır. Ümumilikdə 3 yataq otağı var mənzilin. Bura mənzildə bir yataq otağıdır. Burada da kondisioner var. Həm qonaq otağı zalda, həm də bu yataq otağında kondisionerlə təchiz olunmuşdur. Sanitar qovşağı təqdim edirik. Bura sanitar qovşaqdır. Bütün aksesuarlarla təchiz olunmuşdur. Metlaq qranit olan hissələr hamısı istipoldur. Mənzilin sizə bu hissədə saxlanc yeri vardır. Pilləkənin aşağı hissəsində. İkinci hissəyə, dubleks hissəyə daxil oluruq dəyərli izləyicilər. Burada da iki dənə yataq otağı var. Bura sağ tərəfdə bir yataq otağıdır. Görürsünüz belə bir və daxil olduqda, yuxarı qalxdıqda sol tərəfdə isə digər bir yataq otağıdır. Hündürlüyü normaldır. Yəni 3 yataq otağı axtaran müştərilər var. Yəni bu mənzil ümumilikdə 4 otaqdan ibarətdir. 3 yataq otağı, bir qonaq otağı zalıdır, bir mətbəxidir, ümumi sanitar qovşağıdır. Qiymət açıqlanmasında elan ediləcək. Açar məndədir dəyərli izləyicilər, mənzilə yaşayış yoxdur. Gün istənilən vaxtı real alıcıya mənzil göstərə bilirik. Satlıq əmlakınız varsa, mənzil almaq, satmaq istəyirsinizsə, mənə etibar edə bilərsiniz. Çox sağ olun.